Psixoloq kimi tanınan Nərmin Şahmarzadə ötən gün Facebook hesabında status paylaşaraq şəhid Mübariz İbrahimovu qəhrəman saymadığını elan etmişdi. Bu statusdan sonra cəmiyyət arasında kəskin tənqidlərə tuş gələn psixoloq xanım bu dəfə canlı yayın açaraq öz fikirlərini daha qabarıq şəkildə ifadə edib. Həmin görüntüləri şərhsiz təqdim edirik. Salam dostlar, mənə bugün bir çox dostlarım mesajlar atıblar, linklər atıblar, hansı ki, heç izləmədiyim xəbər saytlarının linklərini və s. Dəstək olanlar da var, təhqir eləyənlər də var, mədəni tənqid eləyənlər də var. İstənilən halda hər biriniz dəyərlisiniz, tənqid eləyənlər də, söyüş və təhqiri nəzərdə tutmuram. Tənqid eləmək normal bir şeydir, bunu dəstəkləyirəm, çünki mənim özümdə elədiyim şey tənqiddir. Bundan bağlı heç bir problem yoxdur. Amma təhqir eləyən bir qrup kütlə ki var, onlar düşünür ki, təhqir eləyərkən adamı söyə bilərəm, istənilən şeyi yaza bilərəm, buna yazdığım söyüşü hər kəs görsün. Amma düşünmür ki, qarşı tərəfdə söyə bilər, amma hər kəs öz səviyyəsinə uyğun davranır, mən heç kəs söymürəm. Bugün hansı ki kişilər var qeyrətdən, namusdan, Xocalıdakı qadınların əzab çəkmərək ölməsindən danışır. Mən bunları başa düşürəm, insanam, bu acını hiss eləyirəm insan olaraq. Amma məsələ bundan ibarətdir ki, o Xocalıdakı qadınları düşünən adamlar bugün öz arvadlarını döyürlər. Bugün öz qızlarını təhsil almaqdan yayındırırlar. Bugün həmin adamlar gördükləri bir çox şeyə susurlar. Hansı şeylərə, hansı günümüzə bir qadını linç eləyirsiniz də? O halda linç eləyə bilərsiniz ki, siz özünüz önəmli bir iş görürsünüz. Bundan da əlavə olaraq, orada qeyd edirlər ki, Xocalı və s. digər şeylər oradakı şəhid analarından danışırlar, amma özləri bir başqasının anasını söylürlər. Yəni, sizin qeyrət anlayışınız budursa, mən sizin kimi qeyrətli deyiləm. Sizin qeyrətiniz budursa, mən qeyrətli deyiləm. Bu bir. Bundan əlavə olaraq, Səbuhi Xanlarovuydu kim idi yazıb. Artist deyilir ki, ay, halın pisləşdi. Sən halın pisləşməsi mənə görə deyil, yediyin yeməklərin kalorisinə görə. Birincisi, yeməyinin kalorisini azalt, sonra halın dərdini çəkərsən. Bundan əlavə də mənə görüşə çağırır. Qardaş, sən məni razborkaya çağırırsan, nəyə çağırırsan? Yəni, bu hansı dövrdə qalıb da? Yəni, adamlar hansı təfəkkürdədilər? Və bir qrup kəslər var, müxalifət adamlarıdır dırnaq içində. Adamların mübarizəsi söz azadlığı ilədir, demokratiya ilədir, amma özləri söz azadlığını bastırırlar, özləri söz azadlığını boğurlar. Ümumiyyətlə, siz neyin nədiyinizin fərqindəsinizmi? Ümumiyyətlə, siz nəyin uğrunda mübarizə apardığınızın fərqindəsinizmi? Neynəməyə çalışırsınız? Nədir məqsədiniz, nədir dərdiniz? Bundan əlavə olaraq, mən orada qeyd eləmişəm ki, niyə qəhrəman hesab eləmirəm. Mən ümumiyyətlə, müharibə şəraitində olsa bunu o kateqoriyaya aid eləmirəm, çünki müharibə şəraitidir. Sən insanı öldürməməyi özünə bir ali dəyər hesab eləyirsən, amma buna rəğmən müharibə olduğu üçün vətəni, öz ölkəvi və yaxud da ki, özünü qorumaq üçün müəyyən şeylərdən keçirsən, insan öldürsən. Təbii, bunun çəkdiyin əzab hissi var. Bu əzab hissinə görə sən qəhrəman ola bilərsən. Çünki insan öldürməmək də bir dəyərdir. Vətəni qorumaq, torpağı qorumaq, özünü qorumaq da bir dəyərdir. Bir dəyər və digər dəyər və qurban verdiyin üçün ona görə sən qəhrəman ola bilərsən. Buna qəhrəmanlıq deyə bilərik. Amma yenə də sözümün arxasındayam. Üstünə basa-basa deyirəm. Geri çəkilmirəm. Sən başa düşürəm, o torpaq sənin torpağın belə olsa, hal-hazırda orada bir silahlı qüvvələr necə zahiri, məskunlaşıb da, sən müəyyən əmr almadan onu oraya keçirsən və yatmış birini öldürürsən. Yenə də deyirəm, Xocalıda olan əsgər, Xocalıdakı müharibə bambaşqa bir şeydir, yəni Xocalı və yaxud da digər şeylər. Amma hal-hazırda o postda dayanan əsgər, orada yatan əsgər sənin torpağında olsa belə, bəlkə də bu proseslərdən sonra olub, bəlkə də ora istəyərək getməyib, bəlkə də ora yəni məcbur dayanıb orada və yaxud da hər hansı bir şey, bəlkə də gün sarı keyvinə qayıtsın, onun da anası var, onun da bacısı var və bütün hər bir qarşı tərəf düşmən deyil, bütün sənin o dediyin adam, düşmən dediyin adamın duyğuları var. Fikrimi çatdıra bilirəmmi? O düşmən dediyin şeyi biraz sorğulamaq lazımdır. Düşmən sən nəyə deyirsən ümumiyyətlə?
Bundan əlavə olaraq da birini tanıdı, tanımadı, onun haqqında şərh bildirənlər var. Bu da önəmli deyil. Mən qeyd eləmişəm, sənə haram olsun bu vətənin torpağı statusda da qeyd eləmişəm. Mən vətənin torpağını yeməmişəm, kimdənsə rüşvət almamışam. Mənim ailəm də almayıb. Öz halal zəhməti ilə qazanılan şey də sizin mənə halal və yaxud da haram eləmək kimi səlahiyyətinizin olduğunu da düşünmürəm. Bundan əlavə kim ki haram deyirsə, haram və yaxud da ki, rüşvət alırsa, onlara aid edilə bilər. Bu, mənə aid deyil. Bir daha bir şey də vurgulayım. Damğalayırsınız, erməni, qanında erməni qanı var, nə bilim nə var. Birincisi, qanında erməni qanı olub olmadığını bilmirəm. Siz öz qanınızın da tamamilə saf bir qan olduğunu da deyə bilmərsiniz. Çünki bu, desəz, iddia eləsi tarixi oxumamısınız deməkdir. Tarixdə Monqollar olub, ərəblərin əsarətində olub, digər ölkələrin əsarətində olub, fakt odur. Acı da olsa fakt budur. Yəni, qan qatışa bilər. Bu, çox təbii bir şey. Siz bunu alçaldıcı bir vasitə kimi istifadə edə bilmərsiniz. Çünki siz öz qanınızdan da xəbəriniz yoxdur. Hə, amma ermənini təhqir olaraq işlətməyiniz mənə təsir eləmir. Çünki mən ermənini düşmən olaraq görmürəm. Çünki o da insandır. Kosmopolit insanın belə bir dərdi yoxdur. İnsan insandır ümumiyyətlə. Kimdir ki, kimsə öldürürsə, bu dəxli yoxdur, ermənilərə də aiddir, azərbaycanlılara da aiddir. Kimsə öldürdüyü halda, kimsə kiməsə əzab verdiyi halda o halda düşmən deyə bilərəm. Amma mən onu düşmən olaraq dəyərləndirmirəm. Bir 19-20 yaşda erməni əsgəri heç kəsi öldürmədiyi halda mənim düşmənim deyil. Bu, yaxşı, bundan əlavə bir şey də deyək. Məsələn, almanlar yahudilərin başına oynatırdılar. Orada da insanları qətl edirdilər, orada da vəhşiliklər törədirdilər. Niyə siz gedib bugün Almaniyada sığınacaq alırsınız, almanı qucaqlayırsınız, onda düşmən olun da? Fransa ilə İngiltərə yüzillik müharibələr eləyirdi. Niyə indi hal-hazırda müharibələrdən sonra normal münasibətlər qurublar, sona qədər düşmən olsunlar da? İnsan gərək bu, biraz bunu yeniləsin, biraz fikirləşsin, nəyin sözlərinə baş yorsun. Hər şeyin o sırdılmış vəziyyətini istifadə eləmək çox asandır. Başa düşürəm, yenini qəbul eləmək çox çətindir. Məcbur deyilsiniz yenini qəbul eləmək, məcbur deyilsiniz yenini etalon götürməyə. Heç nəyə qəbul eləməyə məcbur deyilsiniz. Amma sorğulamaq lazımdır. Və sorğulayanların ağzından vuraraq, əslində siz necə diktator olduğunuzu göstərirsiniz. Bugün adamlar var, şikayət edirlər ki, bizim haqlarımız pozulur, hüquqlarımız pozulur. Hansı ki, özləri ilk fürsətdə başqa birinin haqqını, hüququnu pozur. Sən özün başqa birinin haqqını, hüququnu pozduğun halda hansı cəsarətlə, hansı hüznlə haqq-hüquqdan danışırsan? Nəsə, bitirmək istəyirəm və sözlərimin arxasındayam. Geri çəkilmirəm, çəkilməyəcəm də. Nə olur olsun, kim olursa olsun, sözlərimin arxasında dayanıram. Mən cinayət işləməmişəm, kiminsə haqqını pozmamışam, orada təhqir yoxdur, tənqid var, amma təhqir yoxdur, kiminsə şərəf və ləyaqətini alçatmamışam. İndi baxıram, burada qəzəbli smiliklər falan gəlir. Gəlsin, əsəbləşmək bəzən yaxşıdır, stres halı ümumiyyətlə bütün hallarda pis deyil də, yəni beyninizi işlədirsiniz, bu da pis deyil. Aqressiyanızı boşaldın, tövsiyə edirəm. İçinizdə saxlamayın. Emosiya sizi rahatladırsa, emosiyaya boşaldın. Belə, rahat olun. Özünüzü ifadə eləməkdən çəkinməyin. Hansı ki, diktator olsaz belə, diktator ruhlu olsaz belə, özünüzü mədəni şəkildə, tənqid şəklində ifadə eləyin. Amma təhqir hər kəsin o daxili səviyyəsini göstərən bir şeydir. Bugün mən də durub kimsə təhqir eləyə bilərəm. Rəy yazan adamlar var ki, təhqir eləyiblər. Mən də onu söyə bilərəm eyni şəkildə. Amma bu mənə aid olan deyil, bu mənim profilim deyil, yəni mənim profilim ifadə eləmir söhüş. Bu qədər. Ümid eləyirəm ki, o içinizdə az da olsa mövcud olan bir stereotipləri qırmış ola bilərsiniz. Belə.